Tibbi Tövsiyeler kanalı Doktor Hüseyin Xeyrəndiş. Güneşin vəzifəsini sağlamağa təsiri. Məsələ burasındadır ki, antibiotiklərin davamlı istifadəsi bədəndə mikroblara qarşı güclü müqavimət yaradır. Nəticədə mövcud antibiotiklər nəsli işə yaramır. Gərək yeni nəsil antibiotiklər kəşf olunsun. Əlbəttə bu geniş bir bəhsdir və indi onun yeri deyil. Ümumiyyətlə Pasteur təbiətdə mövcud olan zəif və az tapılan bir mikrobu böyüdüb ondan elə bir div düzəldib ki, bütün əczacılıq və dərman sənayesi səfərbər olsa da onunla mübarizə apara bilmir. Bunu istəyirdin? O dırnaqarası dili böyüdüncə insanların həyatına Allahın həmin divə qarşı yaratdığı şeyin daxil olmasına səbəb olacaq iş yox. Həmin şey günəşdir. Güneş bütün mikrobların düşmənidir. Bəli, bu sənin kəşfin deyil. Əxəveyninin kitabını açın, oxuyun. 1400 il öncə deyib ki, infeksiya rütubətdə yaranır. Amma sən indi mikrobları o qədər böyüdürsən ki, bütün xəstəlikləri ona yapışdırasın. İranın şimalında 120 yaşlı bir kişi vardı. Deyirdi ki, nə vaxtsa həkimə getdiyimi xatırlamıram. Qışda ocağın kənarındayam, yayda güneşin altında. Çünki istilik insanı təmizləyir. Ateş gelmezse de pak bu kanı adam.